Nəhayət qarşınızdayıq. Sirlərlə dolu kvant dünyasının əcdadı olan cüt yarıq təcrübəsi. Təcrübəni anlamaq üçün əvvəlcə zərrəciklərin və ya kiçik maddə hissəciklərinin necə davrandığına baxaq. Məsələn, kiçik topları nizamsız formada üzərində yarıq olan lövhəyə atsaq, arxa divarda onların izlərini görərik. Çünki yarıqdan keçərək divara dəyirlər. Lövhəyə ikinci yarıq əlavə etdikdə isə, sağ tərəfdə ikinci bir iz görməliyik. Elə deyil? İndi isə dalğalara baxaq. Dalğalar yarıqdan keçir və yayılaraq arxa divarda əks olunur. Ən güclü hissəsi isə yarığın tam arxasıdır. Ekrandakı parlaq işıq da bu sıxlığı göstərir. Bu, eyniylə kiçik topların əmələ gətirdiyi cizgiyə bənziyir. Bəs lövhəyə ikinci yarıq əlavə etsək nə baş verər? Periodları eyni olan iki dalga bir nöqtədə kəsişdikdə, həmin nöqtədə bir-birinə aparırlar. İndi arxa divarda interferensiya modeli əmələ gəldi. Təpələr kəsişdikdə, ən qüvvətli parlaq xətlər bir-birinə aparır və heç bir şey qalmır. Yəni, iki yarıqdan maddə keçirdikdə, iki zolaq əldə edirik. Dalğalarda isə bir çox zolaqlardan ibarət interferensiya modeli yaranır. Bura qədər hər şey qaydasındadır. İndi isə kvanta qayıdaq. Elektron zərrə qədər kiçik bir hissəcikdir. Kiçicik bir top kimi. Təkcə bir yarıqdan keçirək. Eyni ilə zərrəcik kimi davrandı və bir zolaq əmələ gəldi. O zaman bu zərrəcikləri iki yarıqdan keçirsək, iki zolaq əmələ gələr. Elə deyil. Necə? İnferensiya modeli. Yarıqdan elektron, yəni maddə hissəcikləri keçirdik, amma zərrəcik kimi yox, dalga kimi davrandı. Bəs necə? Necə ola bilər ki, maddə hissəcikləri dalga kimi interferensiya modeli əmələ gətirsin? Axı bu mümkün deyil. Amma fiziklər ağıllı olur. Düşündülər ki, bəlkə də zərrəciklərin bir-birinə toqquşması nəticəsində bu cür forma əmələ gəlir. Elektronları tək-tək atmağa qərar verdilər. Beləcə bir-birinə qarışa bilməzlər. Amma bir saat sonra eyni interferensiya modeli meydana gəldi. Nəticə qaçılmaz idi. Elektron zərrəcik kimi çıxıb, potensial dalğasına çevrilirdi. Sonra da hər iki yarıqdan keçib, özü ilə toqquşur və zərrəcik kimi divara dəyirdi. Riyazi baxımdan isə daha da qəribədir. Hər iki yarıqdan keçir və heç birindən keçmir. Birindən keçir, digərindən də keçir. Fiziklər tamam çaşbaş qalmışdılar. Lap yaxından baxıb, hansı yarıqdan keçdiyini görmək istədilər. Keçdiyi yolu görmək üçün yarığın yanına ölçmə cihazı qoydular və atəş açdılar. Amma kvant dünyası zənn edilənlər daha əsrarəngiz idi. İzləndiyi zaman elektron yenə zərrəcik kimi davrandı. Çoxlu interferensiya modeli yox, iki zolaq modeli əmələ gəldi. Ölçmək və ya keçdiyi yarığı izləmək, yarığın ikisindən yox, birindən keçməsi demək idi. Elektron sanki izləndiyinin fərqindəymiş kimi fərqli davranmağa qərar verdi. Bu zaman fiziklər kvantın yoxluqdan ibarət olan qeyri-adi dünyasına addım atdılar. Maddə nədir? Zərrəcik, yoxsa dalğa? Nə dalğası? Bəs müşahidəçinin bunlarla nə əlaqəsi var? Müşahidəçi təkcə müşahidə edərək dalğa funksiyasını yox etdi. Yeah.
Cüt yarıq təcrübəsi bizə maddə adlandırdığımız məhlumun əzəli əbədi olmadığını və maddənin həqiqiliyini əsaslanan materializmində əsassız olduğunu sübut edir. Maddənin müşahidəçi üçün maddə, müşahidəçi olmadığıda isə dalga kimi hərəkət etməsi əslində bizi əhatə edən dünyanın maddi yox, metafizik dünya olduğunu göstərir. Kvant fizikası makro aləmdə olduğu kimi mikro aləmin və bütün fiziki qanunlarının da Allahın ixtiyarında olduğunu sübut edir. Yəni bir sözlə, maddə baxana görə yaradılır.